Kəlbəcərin Azərbaycana təhvil verilməsi dünya mediasının əsas başlıqlarında yer alır. Xarici kütləvi informasiya vasitələrinin hazırladığı materiallarda ermənilərin evləri, meşələri, hətta manastırları yandırması faktları yer alıb. The Guardian nəşri Kəlbəcərin təhvil verilməsi ərəfəsində ermənilərin evləri və meşələri yandırması ilə bağlı məqalə hazırlayıb. Məqalədə qeyd olunur ki, ermənilər azərbaycanlılarla bir yerdə yaşamayacağını əminliklə ifadə edirlər. Müəllif bildirir ki, Qarabağ münaqişəsi başlamazdan əvvəl Kəlbəcər rayonunda yalnız azərbaycanlılar yaşayıb. Sonradan Ermənistan siyasi rəhbərliyi erməniləri bura köçürüb. Almanyanın Spiegel qəzeti isə sakinlər evlərini yandırır başlıqlı yazı ilə məqalə dərc edib. Ermənilərlə söhbət edən müəllif deyir ki, Kəlbəcərdəki ermənilərə evlərin yandırılması ilə bağlı bir əsgər təlimat verib. O, onsuz Azərbaycan əskərləri bura gələcək, onlar gələnə dək evlərinizi yandırın deyə təlimat verib. Əl-Cəzrənin azladığı məqalədə jurnalist qeyd edib ki, ermənilər hətta elektrik xətlərini də kəsib aparır. Deyli Sabah qəzeti də əsas mövzunu Kəlbəcərdə evləri və meşələri yandıran ermənilərə həsr edib. Məqalədə müəllif deyir ki, 1993-cü ildə 60 mindən çox azərbaycanlı Kəlbəcəri tərk etməyə məcburiyyətində qalıb. İndi isə Kəlbəcərin müxtəlif yerlərində yaşayan ermənilər evlərin qapılarını, pəncərələrini və digər hissələrini yandırırlar ki, 27 il əvvəl didərgin düşmüş Azərbaycan sakinləri evlərinə qayıtdıqda bu mənzərə ilə rastlaşsınlar. Frans 24 kanalının hazırladığı reportajda isə Kəlbəcərə köçürülən ermənilərdən müsahibələr alınıb. Sakinlər deyir ki, evləri yandırmaq məqsədlə də İndoneziyanın Jakarta Post və Taylandın Bangkok Post qəzetləri də hadisələrlə əlaqədar məqalə dərc edib. Bu yazılarda da ermənilərin meşələri yandırılması pislənilib. Almanyanın digər agentliyi isə Ermənistanın paytaxtı İrəvandan hazırladığı reportajda insanların siyasi hakimiyyəti agresivliyini diqqətə çatdırıblar. Müəllif bildirir ki, Ermənistanda Paşinyana müxalif xeyli insan yaranıb və onlar müharibənin davam etməsini tələb edir. Türkiyənin Anadolu Ajansının hazırladığı məqalədə qeyd olunur ki, 93-cü ildən sonra Ermənistan hakimiyyəti erməniləri bura müxtəlif subsidiya adı ilə yerləşdirib. 90-cı illərə qədər Kəlbəcərdə bir erməninin də yaşamadığını qeyd edən müəllif, bura ermənilərin qanunsuz köçürüldüyünü, indi isə onların ətraf mühitə bu cür zərər verdiyini diqqətə çatdırıb. Aytin Əhmədova, ATV Xəbər.